Hər vaxtınız xeyir olsun, dəyərli dostlar. Bugün sizə 2 noyabr 2019-cu ilin proqnozlarını deyəcəm. Bu şənbə gününün gözəl keçməsini, istirahət dolu, mənalı istirahət dolu, mənəvi zənginliyi ilə dolu bir şənbə günü arzulayıram sizə. Və proqnozdan öncə qısa bir məlumat verim ki, bugün dostumuz, tanınmış jurnalist, televiziyadan yaxşı tanıdığınız Qulu Məhərrəmlinin doğum günüdür. Filologiya elmləri doktorudur, ədəbi tənqidçidir, jurnalistlərin böyük bir jurnalistik məktəbi yetişdirən bir insandır. Televiziyalarda gözəl layihələr olub. Bugün də onun məsləhətlərindən yararlananlar var. Dostumuzdur. Yəni planda da tutmuşuq ki, yaxın vaxtlarda bərpa edəcəyimiz Sumaq Qızıl deyil verilişimizə, rubrikamıza dəvət edib ondan bugünkü jurnalistika haqqında, o problemlər haqqında danışaq. Yəni, Respublikanın əməkdar jurnalistidir, kitablar müəllifidir, xaricdə bir çox ölkələrdə onun müxtəlif dillərdə məqalələri, fikirləri çıxıb. Təbrik edirik Quru müəllimi, uzun ömür, can sağlığı, yaradıcılıq uğurları arzulayırıq. Biz də keçək 2 noyabrın proqnozlarına. Qoç bürcü. Hansısa narahatçılığa əsas yoxdur. İştirakçısı olduğunuz proseslər müsbət istiqamətdədir. Hətta maddi durumunuzun da yaxşılaşacağına ümid edə bilərsiniz. Amma məsuliyyətinizi hər addımda dərk edin. Buğa bürcü. Göy qübbəsi təzadlar ünvanına düşməyinizdən xəbər verir. Bu səbəbdən də hər addımda ağıllı və tədbirli davranmalısınız. Fəaliyyətlə bağlı problemləriniz isə tədricən qaydasına düşəcək. Əkizlər bürcü. Ümumi məziyyətlərinə görə bəxtinizə gərgin bir təqvim çıxa bilər. Odur ki, hər addımda tədbirli və ayıq-sayıq olmalısınız. Haqqınızı zorakı üsullarla tələb etməyə çalışmayın. Hər şeyi ədalət müstəvisində həll edin. Təbii ki, mümkündürsə. Xərçəng bürcü. İş yerində xırda qanqaraçılığı gözlənilir. Baxmayaraq ki, şənbədə əgər işləyirsə, işləmirsə, sizdən vaz keçəcək. İndi çox adam işləmir şənbə günü. Yəni, iş yerində xırda qanqaraçılığı gözlənilir. Özünüzü ehtiyatlı aparın. Sizi başa düşməyənlərə nə isə anlatmağa çalışmayın. Əsas diqqətinizi cari iş problemlərinin həllinə yönəldin. Şir bürcü. Yeni əlaqələr yaratmaqla mövcud problemlərinizi həll etmək imkanı qazanacaqsınız. Müzakirələr zamanı mövzudan kənara çıxmayın. Axşama doğru ürəyinizə yaxın adamlara baş çəkin ki, enerjiniz, o enerji balansınız bərpa olunsun. Qız bürcü. Perspektivli sövdələşmələr üçün uğurlu vaxtdır. Amma danışıqları yalnız ikili vəziyyətdə aparmalısınız. Yəni, üçüncü artıq ola bilər. Bugün mühüm planlarınızı kiməsə desəniz, onun reallığını itirə bilərsiniz. Yəni, bugün sirr açmamaq günüdür əslində qızlar üçün. Tərəzi bürcü. Saat 11-13 arası azacıq gərginliklə üzləşsəniz də günün əsas qayəsi zövqünüzə uyğun tərzdə cərəyan edəcək. Nahardan sonra gözlənilməz və sevindirici hadisələrlə rastlaşacaqsınız. Əqrəb bürcü. Olduqca uğurlu gündür. İdeyalarınıza doğru ilkin addımlar atmaqdasınız. Tərəfdaşlarınızla səmimi olsanız bu prosesi sürətləndirə bilərsiniz. Nahardan sonra müqəddəs yerlərə baş çəkin. Oxatan bürcü. Baş verən situasiyaları reallığın gözü ilə qiymətləndirsəniz, uğurlarınız çox olacaq. Bugün sizə qarşı rəğbət artacaq. Bunu nəzərə alıb hərəkətlərinizə bir qədər diqqət yetirin. Oğlaq bürcü. Oturaq işlərə müəyyən qədər ara verin, yoxsa gərginlikdən qurtula bilməyəcəksiniz. Ulduzlar müxtəlif ünvanlardan maraqlı təklif alacağınızı bildirir. Axşam isə sevinəcəksiniz. Su tökən bürcü. Üzərinizə düşən başlıca vəzifə səhhətinizi qorumaqdan ibarətdir. Hətta bunun naminə işdən yayınmaq da olar. Saat 18-dən sonra, yəni axşam saat 6-dan sonra sevgi romantikliyinə qapılmağınız məsləhətdir. Və nəhayət sonuncu bürcümüz balıqlar. Göy qübbəsi ovqatınızın yüksələcəyinə işarə edir. Mənəvi rahatlığa qovuşmaq üçün imkanlarınız artacaq. Buna baxmayaraq, tək başına fəaliyyət göstərməkdən də çəkinməlisiniz. Bu ərəfədə yaxşı olar ki, daha çox qazanc barədə düşünəsiniz. Məndən bu qədər, diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.